İnsanlarımızı hər zaman baş ağrısı narahat edir. Böyük bir faiz baş ağrısı narahat edir. Hər zaman da deyirəm ki, baş ağrısından biz insanları azad edirik, yəni miqrenindən azad edirik. Onun da yüzlərlə növü var, ağrılı forması var, ağrısız forması var, boğulma ilə var, başda səslə, baş gicəllənmə ilə olan forma var və yaxud ağrılı miqren var, işığa baxa bilmirlər, güclü işığa, güclü səs çox pis təsir edir, tez əsəbləşirlər. Bəzən görürsən ki, ağrı göz deyir, elə bil gözüm çıxacaq, gözüm döyünür, ürək döyünən kimi, o da miqrenin bir növüdür. Və yaxud gicgahdan tur gözümə vurur, və yaxud boynumdan tur gəlir bir tərəf gözümə, ya alnıma, ya gicgahıma qədər gəlir. Bugün yenə bir iş adamı gəlmişdi, Hicran bəy, onda boynundan tuturdu, qalxırdı miqren baş ağrısı. Başqa birində isə Əlağa bəydə də fərqli idi. Onda o baş ağrısı fərqli qaydada yalnız gicgah və bu hissədə tutur ağrı. Bu balaca yerdə də onun miqren ağrısı tutur. Yəni, bütün hallarda o miqren ağrılarından insanlara azad eləmək üçün Doktor Seyfəddin klinikasında təbii yollarla müalicə edir. Çox gözəl nəticələrimiz var. Çox gözəl müalicə üsullarımız var və ona görə baş ağrıyan hər bir adamı uşaq, böyük dəxli yoxdur. Bu genetik keçdiyi üçün miqren xəstəliyi bəzən çox körpə, gənc, 5 yaşında, 6 yaşında, 10 yaşında, 2 yaşında, hər yaşda rast gələ bilir. Uşaq baş ağrıyır, valideyn əsəbləşir ki, bu 2 yaşında şu an baş ağrıyır, 15 yaşında şu an baş ağrıyır. Çünki siz keçiribsiniz ona. Genetik olaraq o baş ağrısını, ona görə də uşağın üstə getmək olmaz. Onu müalicə elətdirib baş ağrısından azad eləmək lazımdır ki, yaddaşını pozmasın, görməsini pozmasın, miqren pozur. Onu müalicə eləyən kimi yaddaşı da yaxşılaşır, görməsi də yaxşılaşır, qavraması yaxşılaşır, hər şey yaxşılaşır.